Sizi sağlamlıq rubrikamızda salamlayırıq. Yaxşı əhval-ruhiyyə sağlam bədəndən başlayır. Mən Sona sizə kömək edəcək faydalı məsləhətləri bölüşəcəyəm. Müqəddəs kitab 1. Korinflilərə 10:31-də deyir: Siz nə yeyirsinizsə, nə içirsinizsə və ya nə edirsinizsə, hər şeyi Allahın izzəti üçün edin. Salam əziz dinləyicilərimiz. Bugünkü mövzumuz keçmiş haqqındadır. Bu, qədimdən bu günə qədər sevilən, həm mətbəxdə, həm də təbabətdə istifadə olunan bir unikal bitkidir. Arxeoloqlar Sümer və Misir məbədlərində 1000 illik qurudulmuş keşniş toxumlarına rast gəlib. Ən maraqlısı isə budur ki, keşniş sevgi və ehtiras simvolu olaraq da istifadə olunub. Çin təbabətində bu bitki uzun ömrün sirri adlandırılıb. Kişniş, latınca Coriandrum sativum, qədim Misirdə həm ədviyyat, həm də aromaterapiya üçün istifadə olunub. Romalılar bu toxumu çörəyə əlavə edərək uzun səfərlər zamanı təzə qalmasına inanırdılar. Yaxın Şərq, Hindistan və Mərkəzi Asiya mətbəxlərinin ayrılmaz hissəsi olan keşniş həm yarpağı, həm də toxumu ilə tanınır. Gəlin isə indi bərabər keşnişin müsbət və mənfi xüsusiyyətlərinə nəzər salaq. Birinci müsbət xüsusiyyəti ondan ibarətdir ki, o həzm sisteminə faydalıdır. Keşniş mədə turşusunu tənzimləyir və köpüğü azaldır. İkinci, o qan şəkərini balanslaşdırır. Bəzi tədqiqatlara görə şəkərli diabetə müsbət təsir edə bilər. Üçüncü, keşniş xolesterini azalda bilər. Yaxşı xolesterini artırmağa, pisini isə azaltmağa kömək edir. Dördüncü, o antibakterial və antifungal xüsusiyyətlərə malikdir. İnfeksiyalara qarşı təbii qoruyucu rolunu oynayır. 5. O antioksidantlarla zəngindir. Hüceyrə qorunmasını gücləndirir və bədəni toksinlərdən təmizləyir. Və sonuncu, o vitaminlərlə zəngindir. Xüsusilə A, K və C vitaminləri ilə zəngindir. Bununla yanaşı gəlin bir neçə mənfi xüsusiyyətlərinə də baxaq. Birinci, o allergik reaksiya yarada bilər. Bəzi insanlarda dəri qaşınması və ya nəfəs darlığı yarada bilər. İkinci, o qan təzyiqini aşağı sala bilər. Hipotoniya problemi olanlar ehtiyatla istifadə etməlidirlər. 3. Hamiləlik zamanı ehtiyatlı istifadə edilməlidir. Çünki çox miqdarda qəbul edilməsi tövsiyə edilmir. 4. Güclü dadı bəzi insanlar üçün xoşagəlməz ola bilər. Genetik fərqliliklər səbəbilə bəzi insanlar keşnişi sabuna bənzər dad kimi qəbul edirlər. Və sonuncu, qan sulandırıcı təsiri ola bilər. Əməliyyatdan əvvəl və ya antikoagulant istifadə edənlər diqqətli olmalıdır. Nəticədə keşniş həm qədim, həm də müasir dövrlərdə bir xəzinə kimi qəbul edilir. Gündəlik qidalanmaya az miqdarda əlavə edildikdə həm sağlamlıq, həm də dad baxımından faydalıdır. Amma hər bir təbii məhsulda olduğu kimi keşniş də balanslı və düzgün şəkildə istifadə edilməlidir. Əgər düzgün şəkildə istifadə olunarsa, o zaman bu sadə görünən ədviyyat həyatınıza həm ləzzət, həm də şəfa gətirə bilər. Bu məsləhətlərimizi nəzərə alın və hər zaman sağlam və gümrah qalın.